İşğaldan azad olunan Hadrut qəsəbəsindən yeni video görüntülər yayılıb və Müdafiə Nazirliyinin yaydığı həmin görüntüləri indi sizə təqdim eləyəcəyik. Amma qısaca olaraq deyim ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən 1992-ci il 2 oktyabrda işğal edilən Hadrut Xocavənd rayonunun iki böyük qəsəbəsindən biridir və 28 il işğal altında qalan ərazi bu ilin 9 oktyabrında Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində azad edilib və bir faktı da qeyd edelim ki, elə bugün Prezident İlham Əliyev Türkiyənin A-Həbər kanalına verdiyi müsahibəsində də qeyd etdi ki, ermənilər Hadrutu geri almaq üçün 3 dəfə cəhd göstəriblər və təbii ki, bu cəhdlər boşa çıxıb və gəlin Hadrutun görüntülərini izləyək. Bəli, doğrudan da biz cənnət məkanlarımızı geri qaytarırıq. Elə Hadrutla eyni gündə, oktyabrın 9-unda işğaldan azad olunan Xocavəndin kəndlərindən də ən son görüntüləri Müdafiə Nazirliyi paylaşdı və illərdir həsrətində olduğumuz torpaqlara baxanda keçirdiyimiz hissləri təbii ki, sözlə ifadə etmək elə də asan deyil. Həmin kadrlar sadəcə insana qürur verir. Nə xoş ki, illər sonra biz yenidən cənnət məkanlarımıza qayıdırıq. 1992-ci ilin payızında, daha dəqiq desək, oktyabrın ikisində işğalı başa çatdırılan Xocavəndin bugün yeni tarixi yazılır. Azadlıq tarixi, artıq şəhərin bir böyük qəsəbəsi və 16 kəndi ordumuzun nəzarətindədir. Ərazisi 1458 kvadrat kilometr olan Xocavəndin əhali sayı 41 mindən artıq olub. Rayonun tərkibinə bir şəhər, Xocavənd, iki iri qəsəbə, Hadrut və Qırmızı Bazar, o cümlədən 81 kənd daxildir. Dağlıq relyefə malik rayonda əsas məşğuliyyət sahələri isə heyvandarlıq, əkinçilik, üzümçülük, quşçuluq, tərəvəzçilik olub. Strateji əhəmiyyətinə görə də Xocavənd Qarabağ bölgəsində fərqlənib. Bu rayon demək olar ki, Qarabağın bir çox əraziləri ilə həmsərhəddir. Yəni, yuxarıdan başlasaq, Ağdam, Ağcabədi, Füzuli, Cəbrayıl, sonra gəlir aşağıdan Qubadlı, Zəngilan, Şuşa, Laçın. Hamısı ilə demək olar ki, həmsərhəd bir rayondur. Yəni, çox əlverişli, ortalıq bir mövqeydə yerləşir. Alban mədəniyyət nümunələri çox geniş yayılmışdı. Yəni, Xocavəndin demək olar ki, bütün ərazilərində. Eyni zamanda İslam mədəniyyətini özündə əks elətdirən qəbirsanlıqlar, ziyarət yerləri biz ora qayıdandan sonra bunların hamısını bərpa eləyəcəyik inşallah.
Xocavəndlilər hələ 1988-ci ildən başlayaraq təzyiqlərə məruz qalıblar. Ermənilər onları təhqir edir, işdən çıxardır, müxtəlif işgəncələr altında öldürürdülər. Xocavəndlilər ən böyük soyqırımı tarixini isə 1992-ci ildə yaşayıblar. Tarixdən hamıya yaxşı bəlli olan Qaradağlı faciəsi bu rayonda yaşanıb. Gedən döyüşlərdə rayon 145 şəhid verib, amma bütün dəhşətlər qarşısında Xocavəndlilər düşmən qarşısında əyilməyiblər. Xocalı kimi faciəli bir tarix doğrudan da Qaradağlıda da yaşandı. Fevralın 18-də demək ki, kənd mühasiriyə alındı çoxlu zirehli texnika ilə və çox sayda əsir götürülmüşdü. Onlar danışırdı ki, onlar saxlanılan kameraların, yəni otaqların divarları şüşə butulkalar sındırılıb onunla suvanmışdı ki, onları başlarını ora çırparkən, vurarkən onlar şüşə butulkalar onların beyinlərinə batsın, yerisin. Bu cür əziyyət verirdilər. Xocalı faciəsi dünyaya daha tez xarici jurnalistlərin köməyi ilə açılabildi, amma Qaradağlı faciəsinin hələ açılası yerləri çoxdur. Bütün yaşananlar fonunda onlar ümidlərini də itirməyiblər. Bir gün Xocavəndə qayıdacaqlarına əmin olublar. Artıq Şuşanın qapısı dediyimiz Hadrutun azad olunması onların bu ümidini daha da artırıb. Hadrut ətrafındakı həm Məlikcan, həm Edilli, həm Tağasir, həm Düdükçü kimi bu ərazilər eyni zamanda buradakı yüksəkliklər və ən ərazidəki hakim yüksəklik olan Ərgünəş yüksəkliyi bizim əlimizdə olduğu halda bütün Füzuli ərazisinə biz nəzarəti götürürük. Eyni zamanda Xocavəndin digər ərazilərinə nəzarət ələ götürürük. Cəbrail demək olar ki, Cəbrail şəhəri və Cəbrailin digər kəndləri tamamilə təhlükəsiz bir zonaya çevrilir. Qubadlıya yolumuz açılır və inşallah Laçına da ki, çox yaxın bir məsafədir. Cəmi 4-5 kənddən sonra biz Laçındayıq. Xatırladaq ki, ordumuzun gücü ilə Xocavəndin Hadrut qəsəbəsi və 16 kəndi, Çaylı, Yuxarı Güzlək, Görazılı, Qışlaq, Qaracalı, Əfəndilər, Süleymanlı, Sur, Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağasir, Xırmancıq, Ağbulaq və Axullu kəndləri işğaldan tam azad edilib. Aysel Nəbiyeva, Emin Rızayev, ARB Xəbər.